Tamam, gəlin mood mövzusuna diqqət edək. Deməli, mood ingilis dilində feilin kateqoriyalarından biridir, şəkildir. Və gəlin moodun növlərinə baxaq. Moodun 3 növü var. The indicative mood, the imperative mood and the oblique mood. Indicative mood nədir? Bizim bildiyimiz normal nəqli cümlələr. Məsələn, real hadisələri, faktları ifadə edən cümlələr, bunlar indicative mooddur. Məsələn, Charles Dickens was born in 1812. It often rains in that part of the country in spring. Yəni, bizim bildiyimiz normal zamanlarda işlənən demək cümlələr indicative mood sayılır. Baxaraq, as a imperative mood. The imperative mood əmir cümləsidir. Əmir və yaxud da xahiş bildirir. Və çözsüz feillə, yəni B-yə infinitiv ilə işlənir. Məsələn, stop talking while I am speaking. İnkar forması isə do not, don't ilə düzəlir. Don't go out, it is raining. Bəzən, deməli, biz əmir cümləsində daha ifadəli, enfatik etmək üçün do köməkçi feillə istifadə edirik. Bu mənanı daha da qüvvətləndirmək üçün işlənir. Məsələn, do come a bit early. Daha, yəni, təkidli şəkildə deyirik ki, biraz erkən gəl. Do come. Deməli, daha sonra əmir cümləsi eyni zamanda let feili ilə də işlənə bilir. Məsələn, let the children play in the yard. Yaxud da ki, let the children play in the yard, yəni uşaqlara həyətdə oynamaya icazə ver. Let's go to the park now. Gəlin indi parka gedək və s. İnkarı let-in isə don't let ilə düzəlir. Don't köməkçi feilinə istifadə edirik. Daha sonra oblique mood-a baxırıq. Oblique mood, yəni qeyri-real, arzu olunan, xəyali, mümkün, zəruri, güman edilən və yaxud da ziddiyyət ifadə edən reallığı ifadə edir. 5 növü var. Present subjunctive mood, the past subjunctive mood, the past perfect subjunctive mood, the suppositional mood və conditional mood. Gəlin bir-bir bu moodların, feilin bu şəkillərinin mənalarına diqqət edək. Birinci isə subjunctive mood. Subjunctive mood nədir? Subjunctive moodun özü də ümumiyyətlə present, past, past perfect subjunctive deyə 3 yerə bölünür. Present subjunctive mood həqiqətlərə zidd olmayan hadisələr, indiki və gələcək zamanda aid olan əmir, xahiş, arzu, istəkləri kimi modal mənaları ifadə edir. Yəni, present subjunctive mood da həqiqətlərə zidd olmayan hadisələrdir. Yəni, real hadisələrdir, həqiqətlərə zidd deyil. Baxır, burada biz subject, present subject modda to be fiilinin formasından istifadə edəcəyik və bu zaman həmin to be fiili üçüncü şəxsin təkində es, yes qəbul etməyəcək. Yəni, bizim normal bilirik ki, I speak, amma she speaks olur. Amma subject modda she speak olaraq işlədəcəyik. Daha sonra to be fail isə bilirik ki, am, is, are şəkildə işlənir, amma subjunctive mood-da sadəcə be olaraq işlənəcək. Məsələn, be you the happiest of the happy, xoşbəxtlərin xoşbəxti ol, arzu, istək kimi cümlələrdə, success attend you, müvəffəqiyyət, yəni daim sən izlənsin, long live our republic, have a nice holiday, arzu, istəklər, I suppose that he be at home soon. Baxın, biz bu cümlədə normalda he is şəklində işlədirdik, amma subjunctive mood hansı ki, bəzi feillər var, onlardan sonra subjunctive mood gəlir, suppose, suggest və s. Və bu zaman to be feilinin formasına olaraq əmizardan deyil, sadəcə o be-dən istifadə edirik. He suggested that the child go to bed immediately. Yəni, biz bilirik ki, normalda child go ilə işlənir. Amma deməli, subjunctive modda go olaraq şəklində işlənir. Yəni, burada təkcə he suggest olsaydı, yenə də the child go olaraq qalacaqdı subjunctive modda. Daha sonra keçir past subjunctive mod. Past subjunctive modda artıq present subjunctive modda fərqli olar. Həyat həqiqətlərinə zidd olan hadisələrdən danışılır. Və burada past adında past olsa da, əslində hərəkət indiki zamana aid olur. Və biz burada feillərin keçmiş zamanda işlənir. Təbii ki, past subjunctive modda feillər keçmiş zamanda işlənir və to be-nin forması olaraq da was were-dən istifadə edirik. Məsələn, if I were you və yaxud da if I was you, yəni hər ikisi doğrudur. If I were you, I shouldn't tell a lie. Sənin yerində olsaydım, mən yalan danışmazdım. Yəni, quruluş olaraq past simple-da işlənsə də, əslində hərəkət indiki zaman aiddir. Yəni, indidən söhbət edir ki, mən sənin yerində olsam, yalan danışmazdım. Yalan danışmaram.
If he came in time, we shouldn't be late. Əgər o vaxtında gəlsəydi, biz gecikməzdik. Quruluş olaraq isə if past simple plus should would verbdən istifadə edirik. Eyni zamanda if quruluş rəyonuşu, I quruluşundan da, wish quruluşundan da biz istifadə edirik subjunctive modda. I wish it were spring now. Kaş ki indi yaz olaydı. I wish she came tomorrow. Kaş ki o sabah gələydi. Yəni, görsəz, burada məhz past subjunctive modda now işlənsə də, tomorrow işlənsə də, yəni bu modda bir qədər fərqli olur. Yəni, now mood, tomorrow işlənsə də, yəni biz cümləmiz, feilimizi past simple-da işlədirik. Demək, quruluş olaraq da I wish də, I wish plus verb past simple-da işlənir. Daha sonra past perfect subjunctive-də də həyat həqiqətlərinə zidd olan hadisələrdən danışılır və hərəkət keçmiş zamana aid olur ki, feilləri isə keçmiş bitmiş zamanda işlənir. Baxın, past subjunctive modda ki, biz past simple-də işlədirik feilimiz, amma hərəkət indiki zamana aiddir. Amma past perfect subjunctive-də isə past perfect quruluşuna istifadə edirik, hərəkət keçmiş zamana aid olur. If he had been here yesterday, he would have seen her. O, dünən burada olmuş olsaydı, o onu görmüş olardı. Yəni, bu artıq keçmişə aiddir. Yəni, indi görmə şansı yoxdur. Yəni, çünki dünəndə qalıbdır bu. Yəni, dünən orada olsaydı, görərdi. Yəni, artıq bugün onu görmə imkanı yoxdur. Hərəkət indiki zamana aid edilə bilmir. Qalır keçmişdə. Və yenə də burada sizdə yesterday-in işlənməsi çaşdırmasın. Çünki bu perfect subjunctive quruluşunda yesterday olanda past perfect quruluşu istifadə olunur. Tomorrow now olanda isə past simple quruluşuna istifadə olunur. Demək, quruluşda olduğu if past perfect, should, would, should, would, and perfect quruluşu. Eyni zamanda burada da I wish quruluşundan istifadə edirik. I wish perfect quruluşundan istifadə edirik. I wish you had been here yesterday. Kəşkə dünən burada olmuş olaydı. Və burada diqqət edirik. Əgər cümlədə before, ago, yesterday, last year, month, week sözlər varsa, past perfect subjunctive işlənir. Məsələn, I wish I had seen him before. Əgər bizə I wish nöqtələr verilirsə və cümlənin sonunda da before varsa və biz burada past simple yoxsa past perfect quruluşunu istifadə etməliyik deyə düşünürüksə, deməli before varsa, yesterday, ago varsa və deməli biz burada mood, I wish də təbii ki moodu yaratdığı üçün deməli biz burada past perfect quruluşundan istifadə etməliyik. I wish he had prepared his lessons yesterday. Yəni suppositional mood. Daha sonra baxırıq növbəti supposition, daha doğrusu bu subjunctive mood idi, keçirik suppositional mooda. Suppositional mood, əmir, təklif, güman, vacibli və s. ifadə edən cümlələrdə biz suppositional mooddan istifadə edirik. Suppositional moodun forması necədir? Suppositional mood bütün şəxslərdə should-dan istifadə edirik. Yəni, biz present subjunctive-də gördük ki, present subjunctive-də would should-dan istifadə etdir. Yəni, I da should-dan, I we-də should-dan istifadə etdik. Amma digər demək, pronounlarda, digər əvəziklərdə isə would-dan istifadə edirik. Supposition mood-da isə bütün demək, şəxs əvəzliklərində biz should-dan istifadə edirik. Bütün şəxslərdə, yəni should plus infinitive-dən istifadə edirik. Supposition modunda iki forması var, present suppositional və past suppositional. Present suppositional baxırıq. Present suppositional, I should plus travel, yəni present indefinite-dən istifadə edirik. Və yaxud da ki, present continuous-dən də istifadə edə bilərik. I should travel, I should be traveling, you should travel, you should be traveling, yəni. Demək, present indefinite və ya da present continuous-dən istifadə edirik. Past suppositional mood. Past suppositional demək, moodda isə biz should plus perfect tense-dən istifadə edirəm. So, I should have traveled. Və eyni zamanda da perfect continuous-dən də istifadə edə bilirik. I should have been traveling. You should have traveled. You should have been traveling. Yəni, hər biri mümkündür. Yəni, perfect tense, past suppositional modda perfect tense və perfect continuous tense form. Demək, suppositional mod nədir? Suppositional modda problemli hərəkət və hadisəni ifadə edir. Burada hadisələr həyat həqiqətlərinə zidd olmur. Present subjunctive modda da həyat həqiqətlərinə zidd idi, amma past və past perfect subjunctive-də həyat həqiqətlərinə zidd idi. Amma past suppositional modda da ümumiyyətlə həyat həqiqətlərinə zidd olmur. Baxırıq, məsələn, Maza insists that I should buy a new dress for the wedding. Anam təkid edir ki, və insist feilidə, eyni zamanda o feillərdəndir ki,
Onlardan sonra suppositional mood işlənir. Eyni zamanda subjunctive mood işlənə bilərdi və subjunctive mood işlənsəydi sadəcə I buy şəklində işlənəcəkdi. Mother insisted I should buy a new dress for the wedding. Anam təkid edir ki, mən toy üçün yeni paltar alım. Yəni mənim yeni toy üçün yeni paltar almağımı təkid edir. Amma belə deyə, burada bir problemli vəziyyət olur. Yəni, dəqiq olmayan bir hərəkət olur. Çünki anam məni sadəcə olaraq təkid edir ki, mən paltar alım. Amma mənim paltar alıb almayacağımı, yəni bunu etməyəcəyim bəlli deyil. Yəni, bu düzdür, həyat həqiqətlərinə zidd deyil. Yəni, mən bunu edə bilərəm, amma etməyə də bilərəm. Yəni, bu mənim öz seçimimdən asılıdır. Ona görə də deməli burada reallığa zidd bir hərəkət deyil, sadəcə olaraq güman var. Supposition adından gördüyü kimi gümanlıq var, yəni burada ehtimal var, amma dəqiqlik yoxdur ki, mən bunu edəcəm, yoxsa yox. Sonra suppositional mood ümumiyyətlə hansı sifətlərdən, hansı fellərdən sonra işlənir, bunları müəyyən qədər yadda saxlamaq lazımdır. Eyni zamanda yadınızda saxlayın ki, bu quruluşdan sonra eyni zamanda da subjunctive mood gəlir. Məsələn, it is crucial that, it is essential that, bunlar to be plus sifət quruluşlarıdır. It is important, necessary, desirable, urgent, vital, that quruluşundan sonra suppositional mood gəlir. Məsələn, it is important that you should learn your lessons in time. Məsələn, you should learn. Amma biz bunu subjunctive mooddan istifadə etsək, sadəcə you learn olacaqdı. Və yaxud da ki, he learn olacaqdı. He learns deyil, he learn olacaqdı. Və yaxud da hansı fellərdən I suggest that, I propose that, I recommend that, I advise that, urge that, request that və s. Gəlin, nümunələrə də baxaq. It is vital that he should pay attention to his lessons. Yəni, bu əhəmiyyətlidir ki, o dərslərinə diqqət yetirsin. Və yaxud da I advise that, mən məsləhət görürəm ki, o dərslərinə diqqət yetirsin. Daha bir mood növünə keçək, the conditional mood. Conditional mood şərt. Bu da cümləsi eyni zamanda biz bunu bu cür şəkildə də deyə bilərik. Conditional clause-lar, if clause-u yaradır. Və eyni zamanda şərt budaq cümləsində eyni zamanda conditional mood demək, mood da öz əksini tapır. Conditional mood-un 4 növü var. Factual conditionals, predictive conditionals, hypothetical conditionals, bir də counterfactual conditionals. Demək, bu iki conditional növü, factual, predictive, real conditionsdir. Yəni, həyat həqiqətlərinə zidd deyilər, reallığa uyğundur. Amma hypothetical ilə counterfactual conditional, unreal conditionsdir. Yəni, qeyri-real şərt budaq cümlələri hesab olunur. Gəlin, başlayıq factual conditionalsdan. Factual conditionals faktları, deməli, qaydaları, vərdişləri, elmi araşdırmaları, elmi müşahidələri, ümumi gerçəklikləri ifadə etmək üçün işlənir. Və factual conditional digər adı zero conditionaldır. Çünki bu quruluş olaraq bu conditional if plus present tense plus present tense quruluşu ilə düzəlir. Ona görə də zero conditional hesab olunur. Və biz burada eyni zamanda fiilin əmr şəkli ilə də işlənə bilir. Demək, biz burada nümunələrdə görəcəyik, əmr şəkli ilə də işlənə bilir və indiki zamanda iki hadisə arasında sabit əlaqəni bildirir. Baxıram, quruluşda bildik, yəni factual conditional və yaxud da zero conditional, present tense quruluşu ilə düzəlir. If I wash the dishes, he dries them. Yəni, bu bir vərdişdir. Əgər mən qabları yuyuramsa, o qurulayır. Bu bir qaydadır, bu bir vərdişdir. If the fruit feels soft, it is ready to eat. Əgər deyil, meyvə yumşaqdırsa, onu o yeməyə hazırdır, yeyilməyə, yəni belə deyək, onu yeməyə hazırdır, yeyilməyə hazırdır. Bunu ümumi gerçəklik kimi götürə bilərik. Ice melts if you heat it. Əgər sən onu, deməli, buzu isitsən, o əriyəcək. Əgər isitsən, əriyəcək. Bunu elmi araşdırma kimi götürmək olar. What happens if there is a lot of demand? Demək, bu da qeyd edək ki, yəni, factual conditional eyni zamanda sual forması şəklində də işlənə bilər. What happens if there is a lot of demand? Görəcək, hər iki tərəfdə present simple işlənmişdir. Əgər çoxlu tələb olarsa, nə baş verir? If you don't want to be late, hurry up. Baxın, artıq burada əmr formasından, əmr şəklindən istifadə etdi. Əgər gecikmək istəmirsənsə, tələs.
Deməli, factual conditionals həmçinin keçmiş zamanda da olan iki hadisə arasında olan əlaqəni bildirə bilir və bu zaman if past simple, past simple quruluşu ilə düzəlir. Məsələn, if it rained, we went by bus. Əgər yağış yağsa, biz avtobusla gedərdik. Yəni, əgər yağış yağsaydı, biz avtobusla gedərdik. Yəni, bu bir qaydadır ki, yağış yağanda biz avtobusla gedirdik. What happened if there was bad weather? Eyni zamanda what happened sual forması ilə də düzələ bilir. Məhz factual conditionalda biz if bağlayıcısında, məhz bu demək mənada factual conditionalda biz if bağlayıcısında when ilə də əvəz, when bağlayıcısı ilə də əvəz edə bilirik. When və yaxud da whenever də ola bilər. Məsələn, when it rained, we went by bus. Yağış yağanda biz avtobusla getdik. Yəni, burada gördüyümüz kimi if-i when ilə də rahatlıqla əvəz edə bildik. Keçirik predictive conditional. Predictive conditional eyni zamanda the first conditional olaraq da bilinir. Ümumiyyətlə, bu conditionalları yadda saxlamaq lazımdır. Çünki müxtəlif cür terminlər olur. Məsələn, factual conditional, predictive, hypothetical, counterfactual conditional deyilir. Və yaxud da ki, zero conditional, first conditional, second və yaxud da third conditional olaraq da qeyd olunur. Ona görə də bu terminləri bilmək vacibdir. Predictive conditional-a eyni zamanda first conditional deyilir. Bu, bizim daha çox qramatikada, daha çox rastımıza çıxan bir quruluşdur. Şərt budaq cümləsindən, hansı ki, if olan hissədə present simple, digər tərəfdə isə future simple olur. Və bu conditional iki hadisə arasında olan mümkünlüyü, daha doğrusu, ehtimalı mümkünlüyü bildirir. Məsələn, if he agrees, present simple if olan hissədə, digər tərəfdə isə future simple işlənibdir. We'll go on a trip. Yəni, əgər o razılaşsa, ehtimal var ki, yəni, ehtimal olsa ki, o razılaşsa, biz səyahətə gedəcəyik. Və yaxud da mümkünlüyü bildirir. Yəni, əgər o razılaşsa, mümkündür ki, razılaşsın. Yəni, razılaşdığı təqdirdə biz gedəcəyik. What will happen if the situation gets worse? Eyni zamanda sual forması şəklində də düzələ bilər. Əgər vəziyyət pisləşdirənə baş verəcək. Ən çox, deməli, biz predictive conditional-da budaq baş cümlədə daha çox will modal feili işlənir, amma eyni zamanda can, be going to də işlənə bilər. Məsələn, if I finish my lesson in time, I can watch my lovely cartoon. Əgər mən dərslərimi vaxtında bitirsəm, mən sevimli cizgi filminə baxa bilərəm. If he says that again, I am going to scream. Əgər o bunu bir də yenidən desə, əgər onu yenidən desə, mən ağlayacam. Yəni, ağlamağa hazırlaşıram, ağlayacam. Gələcəyə doğru bir hərəkət ifadə edir. Əgər biz nə isə təkid ediriksə və yaxud da ki, onu nəzakətli şəkildə xahiş ediriksə, bu zaman if olan hissədə də will işlədə bilərik. Burada diqqətli olmaq lazımdır. Ümumiyyətlə, biz bilirik ki, if şərt budaq cümləsində normalda if şərt budaq cümləsində if olan hissədə gələcək zaman işlənmir. Amma məhz nə isə təkid ediriksə, bir də nə isə nəzakətli şəkildə xahiş ediriksə, nəzakətli şəkildə xahiş ediriksə, bu zaman if-dən if olan hissədə will işlədə bilirik. Məsələn, if you will put off doing your homework, then of course you'll get back. You'll get bad marks. Yəni, burada bir növ təkid var. Yəni, əgər sən işlərini təxirə salsan, əgər sən ev tapşırığını etməyi, daha doğrusu təxirə salsan, sən əlbəttə ki, sonra yəni, sən pis qiymət alacaqsan. Yəni, burada təkid edir ki, işlərini, ev tapşırığını təxirə salma. Burada bir belə bir təkid var ki, ev tapşırığını təxirə salma, etməyi təxirə salma, yoxsa sən pis qiymət alacaqsan. Və yaxud da ki, if you will just follow me, I'll take you to your room. Burada nəzakətli xahiş, nəzakətli şəkildə yəni göstəriş var, xahiş var. Əgər sən məni izləsən, sadəcə o məni izləsən, mən səni otağına doğru aparacam. Və yaxud da if you will open the door, I'll bring this in. Xahiş edir ki, əgər sən qapını açsan, mən bunları içəri gətirərəm. Deməli, if present simple bu quruluşda, if olan hissədə present simple işlənə bilər, present progressive, yəni present continuous davam zaman işlənə bilər, present perfect işlənə bilər, can modal feili, must have to, should ought to, modal feilləri işlənə bilər if olan hissədə, yəni bu dağ cümlədə. Baş cümlədə isə will, shall, may, might, could, can, must have to, in the imperative, yəni feilin əmr şəkli də işlənə bilər. Amma diqqət etməliyik ki, if ilə başlayan budaq cümlədə may, might, could işlənməz. Hansı ki, bu budaq cümləsində if ilə başlayan budaq cümlədə deyil, baş cümlədə may, might, could işlənə bilir, amma budaq cümlədə işlənmir.
Baş cümlədə isə biz qeyd etdik ki, baş cümlədə isə daha doğrusu present perfect, present perfect budaq cümlədə if olan budaq cümlədə işləndi. Yuxarıda da qeyd etmişik if plus present simple, present progressive, present perfect. Amma baş cümlədə present perfect continuous, past perfect progressive, yəni past perfect continuous zamanları işlənə bilməz. Keçək digər bir conditional, digər bir növünə hypothetical conditional və yaxud da the second conditional deyilir. İki, xəyali, yəni imaginary, uydurma hadisə arasında mümkün olmayan əlaqəni bildirir. Hypothetical demək conditionallarda quruluş if plus past simple plus would verb quruluşu ilə düzəlir. Yəni quruluş past simple-da olsa da əslində hərəkət indiki zamana aid olur. Və burada mümkün olmayan bir əlaqəni bildirir. Eyni zamanda unreal dedik ki, bunlar conditional sayılır, qeyri-reallığı ifadə edir. Məsələn, if I studied hard, I would pass the exam. Əgər deyir, mən çox çalışsam, imtihanı keçərdim. Əgər çox çalışsaydım, imtihanı keçərdim. Və burada, deməli, quruluş olaraq past simple olsa da, hərəkət indiki zamana aid olur. Yəni, əslində, düzdür, qeyri-real olaraq ifadə edirik biz bunu. Yəni, əgər oxusam, keçərdim. Yəni, burada eyni zamanda indiki zamana olan bir anlam var. Yəni, mən əslində oxuyub da keçə bilərəm. Amma, yəni, oxumadım. Yəni, oxusaydım, mən keçə bilərdim. What would happen if a volcano erupted underneath the ocean? Yəni, burada da sual formasında da verilə bilər. If I were you, I would accept this offer. Sənin yerində olsam, mən bu təklifi qəbul edirəm. Amma mən sənin yerində deyiləm. Yəni, mən sənin yerində ola bilmərəm. Yəni, qeyri-mümkündür bu. To be quruluşu olaraq, biz were ilə yanaşı was-dan da dedik ki, istifadə edə bilərik. Eyni zamanda, if olan isə də past simple digər tərəfdə dedik, would quruluşu işlənir. Would modal fiil ilə yanaşı, biz could might modal fiil ilə də işlədə bilərik. If you came in summer, you could stay with us and you might even get your own room. Yəni, could, might da budun əvəzinə işlənə bilər. Əgər arzu olunan, yəni nəticəni ifadə ediriksə, bu zaman if olan hissədə də would işlənə bilər. Məsələn, if it would stop raining, we would go. Əgər yağış yağmağı kəssəydi, biz gedərdik. Biz bu arzu olunan bir nəticə arzu edirik ki, bu kəşki, yəni kəsərdik, yağış yağmağı kəsərdik ki, biz gedə bilərdik, gedərdik. Bunlar bir qədər istisna olan qaydalardır. Sadəcə burada qeyd edirəm ki, məlumatınız olsun. Counterfactual conditionals digər bir növüdür. Counterfactual conditional digər bir adı isə third conditionaldır. Keçmişdə heç vaxt baş verməyən iki hadisə arasındakı xəyali əlaqəni bildirir. Yəni, bu keçmiş zamana aid artıq burada. Biz dedik, hypothetical da indiki zamana aid olur. Past simple quruluşu ilə düzəlsə də, hərəkət indiki zamana aid olur. Amma counterfactual conditional da hərəkət artıq keçmiş zamanda olur və bu hərəkət heç vaxt baş verə bilməz. If past perfect plus would have plus past participle, yəni would plus perfect quruluşu ilə düzəlir. Məsələn, if he had asked me for help, I would have helped him. Əgər deyir, o mənlə kömək istəmiş olsaydı, mən ona kömək etmiş olardım. Yəni, artıq bu mümkün deyil. Yəni, artıq məndən kömək istəməyibdir. Bu, keçmişdə aid. Yəni, keçmişdə o məndən istəyə bilərdi, amma istəməyibdir. Ona görə də bu hərəkət daha heç vaxt reallaşa bilməz. Çünki keçən, belə deyək, dünən buna belə bir şansı var idi. Amma dünən istəmədiyi üçün mən də ona kömək edə bilmədim. Artıq, yəni, bu hərəkət qeyri mümkündür. Keçmişdə qaldı. What would have happened if she hadn't said yes? Əgər o yes deməsəydi, nə baş vermiş olardı? Yəni, sual formasında da işlənə bilər. Daha sonra counterfactual conditionalda biz eyni zamanda peşmanlığı ifadə etmək üçün və yaxud da kimisə ittiham etmək üçün də istifadə edə bilərik. Məsələn, if I had told her that I loved her more often, she might not have left me. Deyir, əgər mən ona tez-tez onu sevdiyimi demiş olsaydım, o məni tərk etməzdi, tərk etmiş ola bilməzdi yəni. Tərk edə bilməzdi, tərk etmiş ola bilməzdi məni. Və burada görürsünüz ki, peşmanlığı ifadə edir. Yəni, kəş ki, mən ona daha çox sevdiyimi, daha tez-tez sevdiyimi deyərdim. If you had listened to his advice,
we wouldn't have lost all our money. Əgər deyir biz onun məsləhətinə, deyir, daha doğrusu sən, əgər sən onun məsləhətinə qulaq assaydın, qulaq asmış olsaydın, biz bütün pulumuzu itirmiş olmadı. Burada isə ittiham var. Yəni ittiham edirik ki, yəni sən onun məsləhətinə qulaq asmış olsaydın, amma sən qulaq asmadın. Ona görə də səni ittiham edirik. Biz bu quruluşda would əvəzini eyni zamanda could have, might have modal fiilləri ilə də işlədə bilərik. If she had asked, əgər o bizdən soruşmuş olsaydı, we might have known how to fix it. Biz onu necə düzəltməyi bilmiş olabilərdik. Or we could have tried at least və yaxud da ən azından biz cəhd etmiş olabilərdik. Cəhd edə bilərdik. Daha sonra keçək mix real conditionals, mix conditionallar ümumiyyətlə qarışıq. Yəni şərt budağı cümləsi bu real və qeyri-real olaraq da iki yerə bölünür. Real conditionals da baxırıq. Factual conditionaldan birinci növbədə factual conditionalda mixed quruluşa baxaq. Biz bilirik ki, factual conditionalda hər iki tərəf eyni zamanda işlənir. Yəni past simple, present simple işlənir. Amma bəzən bu quruluşlar bu zamanlar yerlərini dəyişə bilir. Yəni ki, birinci hissədə past simple, digər budaq cümlədə past simple, digər tərəfdə present simple və yaxud da ki, present simple, digər tərəfdə past simple işlənə bilər. Gəlin nümunələrə baxaq. If you saw the film, you know how it ends. Demək, sən keçmişdə, yəni bu filmə baxmasan və sən indi bilirsən onu necə qurtarır. Məhz bu mənada biz birinci if olansa da past simple işlədə bilirik. If you saw the film, sən filmi, əgər sən filmi gördünsə, sən onu necə qurtardığını bilirsən. Yəni sən dünənləri tutaq ki, belə deyək, sən dünən filmi gördün və indi onu necə qurtardığını artıq bilirsən. If they don't, artıq burada birinci past simple, digər tərəfdə present simple quruluşu işləndi. If they don't understand what to do, they probably weren't listening earlier. Deyir, əgər onlar nə etməyə başa düşmürlərsə, onlar ehtimal ki, əvvəl qulaq asmayıblar, qulaq asmırdılar. Yəni, əgər indi onlar bilmirlər ki, necə etsinlər, onlar başa düşmürlər, nə etməyi başa düşmürlər. Çünki dünənləri yaxşı qulaq asmayıblar, gəlin belə deyək. Yəni, ehtimal ki, dünənləri qulaq asmırdılar. Yəni, necə edildiyini haqqında olan məlumatda, yəni qulaq asmırdılar. Məhz bu quruluşda gördük ki, artıq present simple, digər tərəfdə isə past simple quruluşu işləndi. Daha sonra baxırıq predictive conditional. Predictive conditionalda, if closed-da biz bilirik ki, present simple işlədirik və digər tərəfdə isə future simple işlədirik. Amma bəzən biz if closed-da past simple, present perfect işlədə bilirik. Gəlin nümunələrə baxırıq, amma will olan hissə olduğu kimi qalır. If you studied for the test, you won't have any problems. Baxın, əgər sən test üçün çalışsaydın, sənin heç bir problemin olmazdı. Deməli, yəni sən dünən test üçün çalışsaydın, çalışmış olsaydın dünənləri, indi sənin problemlərin olmayacaqdı. Olmayacaq. Əgər dünən çalışdınsa, bugün olmayacaq bu mənada. Gördü ki, past simple, digər tərəfdə future simple işləndi. If they have already finished. Burada if present perfect quruluşu, digər tərəfdə isə future simple işlənib. If they have already finished. Əgər onlar artıq qurtarıblarsa, we'll give them something else to do. Onlara başqa nəsə etməyə, başqa nəsə onlara verəcəyik. Yəni, onlar artıq bitiriblərsə, biz verə bilərik. Predictive conditionalda biz eyni zamanda would sözlərindən istifadə edə bilirik. Məsələn, if it is not too late, we would like to watch the news on TV. Əgər çox gec deyilsə, biz televizorda xəbərlərə baxmağa istərdik. Və yaxud da if it is okay with you, I would rather stay. Əgər sənin hər şey yaxşıdırsa, yəni sən razısansa daha doğrusu, həm də mən burada qalmağa üstünlük verərdim, yəni burada qalmaq istəyərdim. Daha sonra baxırıq mixed unreal conditional, daha çox yəni testlərdə qarşımıza çıxacaq mixed olan quruluş unreal quruluşu ilə bağlıdır. Hypothetical quruluşunda gəlin baxaq, conditionalda baxaq. Would əvəzinə biz would have işlədə bilirik. Məsələn, biz bilirik ki, hypothetical conditionalda if olan hissədə past simple, digər tərəfdə would verb olmalıdır sadəcə olaraq. Amma mixed olaraq birinci hissədə past simple, digər tərəfdə would perfect işlənə bilir. Məsələn, if we were rich, əgər biz varlı olsaq, we would have offered to help those poor people. Biz həmin o kasıb insanları kömək etməyi təklif etmiş olardıq.
Yəni burada deyir ki, əgər biz varlı olsaq, hal-hazırdan söhbət gedir ki, əgər biz indi varlı olsaq, əgər biz varlı olsaq, o kasıb insanlara kömək etmiş olardıq. Əgər varlı olsaq, hal-hazırda da yəni varlıyıqsa, o insanlara kömək etmiş olardıq artıq. Counterfactual conditional-da isə would əvəzinə əksinə. Would have əvəzinə biz sadəcə olaraq would işlədirik. If your parents, yəni fikir versəniz, burada if olan hissədə past simple, hypothetical-da da, counterfactual-da da past perfect quruluşu dəyişməz qalır. Sadəcə olaraq would olan hissə, would perfect, would verb quruluşları sadəcə olaraq yerlərini dəyişir. Məsələn, counterfactual conditional-da dedi would have əvəzinə would-dan istifadə edir. Baxırıq. If your parents hadn't met, əgər sənin valideynlərin qarşılaşmış olmasaydı, yəni keçmişdə söhbət gedir. Əgər keçmişdə sənin valideynlərin qarşılaşmasaydı, you wouldn't be sitting here now. Sən indi burada olmazdın. Yəni baxın, valideynlərin keçmişdə qarşılaşmasaydı, indi sən hal-hazırda burada olmazdın. Və burada nəyə diqqət etmək lazımdır? Əgər now, today, at the moment sözləri varsa, təbii ki, orada sadəcə would verb quruluşu işlənməlidir. Yox, əgər yesterday, ago, before sözləri varsa, bu zaman would have, demək, would have plus participle to quruluşundan istifadə etməliydik. Keçək wish clause-a, yəni bu mod mövzusunda eyni zamanda diqqət olunması ümumiyyətlə məsələlərdən biri də wish clause-lardır. Ümumiyyətlə mod olaraq. Present wish clause-larda özləri 3 yerə bölünür. Present wishes, hal-hazırki, yəni arzular, istəklər. Future wishes, gələcəklə bağlı olan arzular. Past wishes, keçmişlə bağlı olan arzular. Demək, present wishes-də quruluş necə olur? Present wishes-də wish plus demək, subject, yəni mübtəda plus past simple. Və biz qeyd etdik ki, ümumiyyətlə, modda, wish clause-larda, past simple quruluşu əslində ki, indiki zamana aid olur. Baxırıq, I wish she were with me now. Deyir, kaş ki, o indi mənimlə olardı. Yəni, indi ilə bağlıdır. Yəni, kaş ki, indi o mənim yanımda olardı. I wish I could speak English. Kaş ki, mən ingilisində danışa bilərdim. Yəni, indi təəssüfən ki, kaş ki, danışa bilərdim. Yəni, hal-hazırda mən ingilisini bilmiş olardım. Future wishes-in quruluş future wishes, yəni gələcəklə bağlı olan arzuları ifadə etmək üçün işlənir. Və necə olur? Wish plus subject, mübtədamız plus would quruluşundan istifadə edirik. Və bu zaman diqqət etməliyik. Bu zaman mübtədaların eyni olmamalıdır. Yəni mübtədalar fərqli olmalıdır. Məsələn, I wish I would olmaz. Bu zaman would əvəzi eyni olacaqsa, bu zaman biz could-dan istifadə edirik. I wish you would stop murmuring. Kaş ki deyirsən, mızıldanmağı kəsərdin. Yəni, bu mənə dəşlənir. Deyinməyi, yəni kəşkə sən deyinməyi dayandırardın. Gələcəyə doğru, yəni kəşkə bunu bitirərdin. Mübtədalar eyni olacaq tədədik kuddan istifadə edirik. I wish I could attend the party tomorrow. Kəşkə sabah şənliyə deməyə qoşula bilərdim. Kəşkə. Yəni, gördüyümüz ki, burada future wishes olduğu üçün də tomorrow da istifadə olunub, işlənibdir. Past wishes. Past wishes-də wish plus subject plus past perfect quruluşundan istifadə edirik. Necə ki, present wishes-də biz past simple quruluşundan istifadə etdik. Past wishes-də isə past perfect quruluşundan istifadə edirik. I wish you had come to the party yesterday. Bayaq dediyimiz kimi, yesterday quruluşunda da eyni zamanda mood mövzusunda, yəni yesterday varsa past perfect quruluşundan istifadə edirik. Təbii ki, bu zaman if quruluşu olmağına diqqət edirik. If only, I wish quruluşlarına diqqət edirik. I wish you had come to the party yesterday. Kaş ki, sən dünən şənliyə gələrdin. Bu, keçmişə aid olan təəssüfü bildirir. Yəni, kaş ki, sən gələrdin, gəlmiş olardın. You didn't come to the party, amma sən gəlmədin. Bu anlamda biz wish əvəzinə if only-dən də istifadə edə bilərik. If only I knew where she is now. Kaş ki, deyir, mən bilərdim ki, o haradadır. Və biz burada I wish ilə də əvəz eləyə bilirik. I wish I knew where she is now. Kaş ki, onun indi harada olduğunu bilərdim. If only she would stay with us next week. Next week olduğu üçün biz buradan istifadə etdik. I wish-də olduğu kimi. Yəni, burada biz I wish ilə də vəz edə bilərik. I wish she would stay with us next week. Kaş ki, o gələn həftə bizimlə qalardı. If only he hadn't married that girl. Kaş ki, burada yenə I wish he hadn't married that girl. Kaş ki, o qızla evlənmiş olmazdı. Bu, keçmişə aiddir. Deməli, I wish-də biz dedik, would ilə işlənə bilər. Burada biz nəyə baxırıq? I wish deməli, I wish-dən sonra would işlənirsə, bu zaman biz
situasiyanı deyil, hərəkət və dəyişikliyi nəzərə alırıq. Eyni zamanda, indiki zamanda baş və hərəkətlə bağlı da şikayət olur. Məsələn, I wish it would stop raining. Kaş ki, yağış yağardı. Kaş ki, yağış kəsərdi daha doğrusu. Yəni, bu dəqiqə yağışın yağmanı mən narazıyam, şikayətçiyəm hal-hazırda və ona görə də arzulayıram ki, kaş ki, yağış kəsərdi. Və yaxud da ki, I wish-dən sonra biz burada gördük ki, would olardı. Bu həm də gələcəyə doğru hərəkət ifadə edir. Yəni, kaş ki, yağış yəni kəsmiş olardı, kəsərdi. Yəni, davam etməzdi. Yəni, gələcəyə doğru dayanardı yağışın kəsməyi. Eyni zamanda şikayət ediriksə nədənsə, bu zaman biz would-dan istifadə edirik. Amma I wish-dən sonra past simple sadəcə olur. Past simple quruluşu işlənəndə bu zaman biz situasiyanı nəzərdə tuturuq. Yəni ki, burada deyirik ki, I wish I had a car. Kaş ki, mənim maşınım olaydı. Yəni, hal-hazırda mənim maşınım yoxdur. Burada şikayət etmirik. Biz sadəcə olaraq istəyirik. Yəni, biz də dedik ki, istək varsa, I wish-dən sonra, hansı present wishes-də qeyd etdik, I wish-dən sonra past simple quruluşursan və burada istək olur. Would olanda həm gələcəyə doğru bir istək olur, həm də ki, bir şikayət edilən bir durum olur. Belə deyək, it would-dan sonra, I wish-dən sonra would işlənəndə şikayətçi oluruq nədənsə, amma I wish-dən sonra past simple olanda burada isə istək olur. Yəni, eyni zamanda təəssüf olur, belə deyək, təəssüf olur ki, kəş ki, mənim maşınım olaydı, təəssüflənir ki, kəş ki, mənim maşınım olaydı, yəni ki, mənim maşınım yoxdur, kəş ki, maşınım olaydı. I wish he would buy me a car. Kəş ki, o mənim maşın olaydı, bu da indiki zamanda, yəni mənim maşınım yoxdur və mən bundan narazıyam. Yəni, istəyərdim ki, yəni mənim maşınım olsun. Kiminsə almağını istəyirəm, burada isə hərəkət və dəyişiklik var. Yəni, bunlara da diqqət edərsiniz. Wish-dən sonra would və yaxud ki, past simple-ın işlənməsi qaydası. Ümumiyyətlə isə, yəni, qısa olaraq bunları belə yadda saxlaya bilərsiniz. I wish-dən sonra past simple işlənirsə, burada təəssüf hissi olur. I wish-dən sonra would olursa, bir şikayətçi bir durum olur. Eyni zamanda digər cəhətlər də gələn burada diqqət edə, I wish-lə yanaşı. I would rather də eyni zamanda deməli mood yaranır I would rather ilə də və bu zaman ya noun isim işlənir ya da pronoun işlənir və feilimiz past simple-da işlənir. Eyni zamanda past simple-la yanaşı past perfect işlənə bilər. Məsələn, I would rather you stayed with us. Kəşki sən bizimlə qalardın. Yəni, mən past simple-da işlənəcək indiki zaman aiddir. Yəni, kəşki sən bizimlə qalardın. İndi bu hissi keçirirəm ki, kəşki bizimlə qalardın. Və da I would rather you had stayed with us. Yəni, kəşki sən bizimlə qalmış olardın. Yəni, qalmadın. Tutaq ki, dünən ya keçən həftə kəşki bizimlə qalardın. Sən dün qalmadın, amma kəşki qalardın. I wish I would rather bərabərdir. Daha sonra conditional-da işlənən digər sözlərə diqqət edək. Bunlardan biri only if quruluşudur. Only if, yəni xüsusi durumları ifadə etmək üçün işlənir. Yəni biz xüsusi if-i xüsusi vurğulamaq istəyiriksə bu zaman istifadə edirik. Və eyni zamanda if and only if də quruluşuna istifadə edə bilir. Eyni ifadədir, sadəcə eyni mənanı ifadə edir, sadəcə o daha enfatik. Daha ifadəlidir. They can be used only if there is an emergency. Və yaxud da my children will only eat a breakfast cereal if they have seen it on TV first. Gördüyümüz kimi burada only if yanaşı da işlənə bilir. Only if ayrı şəkildə də işlənə bilir. You broke the law if and only if the agreement formed a legal contract. Deməli, burada da gördüyümüz kimi if and only if quruluşundan istifadə etdik. Burada only if quruluşu ilə yanaşı biz bir cəhətdə də diqqət etməliyik ki, only if əgər cümlənin ortasında işlənərsə, bu zaman deməli, inversiya baş vermir. Biz bunu inversiya mövzusuna keçmişik, amma only if quruluşu cümlənin əvvəlində keçərsə artıq, baş cümlədə inversiya baş verməlidir. Only if you register, can you attend the course? Ancaq əgər sən qeydiyyatdan keçsən, sən kursda iştirak edə bilərsən. Siz burada daha vəziyyəti daha da xüsusiliyini vurğulur. Əgər, ancaq əgər qeydiyyatdan keçsən. Bir var if you register, əgər qeydiyyatdan keçsən, bir də var
ancaq əgər qeydiyyatdan keçsə. Daha sonra if only quruluşuna baxırıq. O if only quruluşu unreal conditionalda işlənir. Arzu və təəssüf hissini ifadə edir. Baxırıq. If only I had an extra copy, I would gladly give it to you. Əgər mənim əlavə bir vərəqim olsaydı, mən sənə kopyam olsaydı, mən onu, yəni məmnuniyyətlə onu sənə verərdim. Burada arzunu ifadə edir. If only she had been wearing a seat belt, she could have survived the crash. Deyir, kaş ki, demək ki, əgər deyir o, daha doğrusu, əgər o, belə deyək, kəməri taxsaydı, təhlükəsizlik, yəni kəmərini taxmış olsaydı, o qəzadan, yəni sağ qalma bilərdi, yəni sağ qala bilərdi. Burada isə təəssüf hissini ifadə edir. Yəni çünki təhlükəsizlik kəmərini geyinməmişdi. Buna görə də yəni sağ qala bilmədi. Ona görə də ki, kaş ki, yəni təəssüfünü bildirir ki, kaş ki təhlükəsizlik kəmərini taxardı, o demək qəzadan sağ qalmış ola bilərdi. Daha sonra even if, even though quruluşundan da istifadə edə bilirik. Hər hansı bir hal mövcud ola bilər. Even if, even though, hansı cümlədə işlənir. Məsələn, hər hansı bir condition, hər hansı bir hal mövcud ola bilər, ehtimaldır, ola bilər. Amma bu bizim bir vəziyyətdə təsir etməyəcək. Bu, indiki və keçmişdə olan bir vəziyyətdə təsir etməyəcək. Məsələn, we'll have a great time even if it rains. Deyir, yağış yağsa da, hətta yağış yağsa da, yağış yağsa belə, demək, biz gözəl bir vaxt keçirəcəyik. Yəni, yağış yağsa da belə, bu bizi dayandırmayacaq, bu bizi durdurmayacaq. Və yaxud da ki, we had a great time even though it rained. Yağış yağdı, amma bu bizi dayandırmadı. Yəni, hətta yağış yağsa da, bu, biz gözəl vaxt keçirdik, hətta yağış yağsa da. Yəni, mövcud vəziyyət ola bilər, yəni, yağış yağa bilər, amma bu bizim vəziyyətimizə təsir etməyəcək və yaxud da etmədi və biz yaxşı vaxt keçirəcəyik və yaxud da biz yaxşı vaxt keçirdik. Unless, except if və yaxud da ki, if nota bərabərdir. Unless, if not deməkdir. İnkar məna ifadə etdiyi üçün not, harda kimi inkarı bildirən və s. inkarı bildirən sözlərlə işlənməz. He won't come unless you ask him. Deyirsə, əgər sən ondan soruşmasan, unless, if nota bərabər dedik. Əgər sən ondan soruşmasan, o gəlməyəcək. He won't come if you don't ask him. Daha sonra unless hər cümlədə, həm şərt bucaq cümləsində unless işlənə bilməz. Hansı cümlələrdə işlənə bilməz? Hypothetical və counterfactual conditionalda. Yəni, bizim second və third conditional dediyimiz şərt bucaq cümlələrində işlənmir. Eyni zamanda mənfi deməli səbəb varsa, mənfi səbəb bildirən söz varsa və yaxud da ki, baş cümlə zeyn bağlayıcı ilə işlənirsə və yaxud da sual cümlələrində eyni zamanda hisslərimizi ifadə ediriksə, bu zaman unless işlənə bilməz. Gəlin, baxaq. If he didn't know our address, we would have difficulty finding our house. Burada gördüyümüz kimi, past simple would verb, yəni second conditionalda. Burada biz if not olan quruluşu görürük və biz if not quruluşunu burada unless ilə əvəz edə bilmərik. Çünki hypothetical conditionalda. If we hadn't worked, past perfect, digər tərəfdən would perfect quruluşu, bu isə type third conditionaldır, counterfactual conditionaldır və biz burada da unless ilə əvəz edə bilmərik if notu. If he didn't have such a big nose, yəni burada da görürük ki, mənfi səbəb var və buna görə də biz burada unless ilə əvəz edə bilmirik. If they cannot agree on terms of the contract, then, baş cümlədə then bağlayıcı olduğu zaman unless ilə əvəz edə bilmirik. Daha sonra, if he doesn't know our address, what will he do? Yəni, biz burada sual cümləsi olduğu üçün unless ilə əvəz edə bilməliyik. Unless he knows our address şəkildə deyə bilməliyik. Hisslərimizi ifadə edərkən, məsələn, if he doesn't win the race, I will surprise. Burada I will surprise olan hissə bizim hissimizi ifadə edir və bu şəkildə bizim hisslərimiz ifadə olunursa, bu zaman biz if not olan quruluşu unless ilə əvəz edə bilməliyik. Daha sonra keçirik ways or not quruluşuna. Ways or not olsa da, olmasa da deməkdir ki, və da çox seçim arasında işlənir. Məsələn, whether we win or lose, we always enjoy playing. Biz udsaq da, udussaq da, biz həmişə oynamaqda həzz alırıq. They are going to send relief supplies, ways or not. Ways or not, the fighting has ended.
Ways or not quruluşundan da, yəni inkar forması olaraq da ways or not-dan istifadə edirik. Və bu zaman ways or not yanaşı da gələ bilər. Eyni zamanda ways it is raining or not ways or not hissəsi bir-birindən bu şəkildə ayrıla da bilər. Yəni hər iki şəkildə işlənə bilər. Amma bu cümləyə baxsa ways it is raining or not-u biz if it is raining or not quruluşu ilə işlədə bilərik. Amma if or not şəklində işlədə bilmərik. Yəni ki, ways or not dedi işlənir. Amma if or not şəklində işlədə bilmərik. Daha sonra digər bir quruluş if so, if not təkrar edilmiş bir fikrə istinad ediriksə, bu zaman biz if clause-u qısaldırıq. Məsələn, some books may have been missing page. If so, they can be exchanged. Yəni biz burada if olan hissəni təzədən bu cümləni vurğulamırıq. If some books have been missing pages, they can be exchanged. Yəni biz bu şəkildə daha belə deyək, mənanı cümləni daha da uzatmırıq, qısaldırıq. Dilə üçün daha rahat şəkildə olur belə ifadə etmək. Rules really must be repeated. If not, they can easily be ignored. Məsələn, if rules aren't repeated, they can easily be ignored. Yəni, yenidən təkrarlamamaq üçün artıq cümlə verilibdir əvvəldə. Təkrarlamamaq üçün sadəcə if not quruluşundan istifadə edirik. Və ya da I think you should take the job. If you do, I'll help you get started. Daha biz burada if you take the job, I'll help you get started şəklində işlətmirik. Sadəcə if you do ilə şəklində if clause-u qısaltmış oluruq. Daha sonra provided that, providing that şərti ilə mənası ifadə edir. Eyni ilə if mənasını ifadə edir. Provided that, burada qeyd edək ki, provided that, that işlənə də bilər, işlənməyə də bilər. Provided you study hard və yaxud da provided that you study hard, you can pass the exam. Yəni, eyni ilə if mənasını ifadə edir. Əgər çox çalışsan, sən imtihandan keçə bilərsən. As long as, so long as, eyni zamanda if mənasını bildirir, olduğu müddətçə deyir və deməli, if mənasını ifadə edir. Sadəcə olar, so long as, inkarlıq bildirən, demək, cümlədə işlənir. You can work here as long as you obey the rules and regulations. Sən deyir, qaydalara, deməli, riayət etdiyin müddətçə burada işləyə bilərsən. Və yaxud da, əgər sən qaydalara riayət etsən, burada işləyə bilərsən. So long as you don't break the rules. Don't, inkarlıq olduğu üçün biz burada so long as quruluşuna istifadə edirik. You don't break the rules. Əgər qaydaları pozmasan, sən cəzalandırılmayacaqsan. Deməli, inkarlıq olduğu üçün so long as quruluşuna istifadə etdik. Daha sonra suppose that, supposing that demək sözlərindən də biz conditional-da işlədirik. Xüsusilə də demək second və third conditional-larda işlənir. Və bu zaman biz suppose ilə yanaşıq. Yəni, assume that, assuming that, imagine that. Təbii ki, mənadan asılı olaraq deməli, işlədə bilərik. Suppose that you were the winner of this week's lottery. What would you do? Gördüyümüz kimi, suppose-dan sonra past simple. Digər də woodwork quruluşu işləndi. Bu oldu type 2, yəni second conditional. Deyir, güman et ki, sən bu həftənin lotariyasının qalibisən, qalibini güman etsən, what would you do? Sən nə edərdin? Yəni, görsün, burada deyir, güman et. Yəni, güman et ki, sən, ehtimal et ki, sən bu həftənin lotariyasının qalibisən, nə edərdin? Daha sonra what if quruluşu. What if quruluşu, what will happen if, what would happen if, bir də what would have happened if. Təbii ki, deməli, first conditional, second conditional və third conditional-larda quruluşlarında işlənən bu ifadələrin what if sadəcə olaraq qısaltmasıdır. Yəni, what if, what will happen if-in qısaltması olduğu üçün first conditional-da da işlənə bilir, second conditional-da da işlənə bilir, third conditional-da da işlənə bilir. What if she doesn't keep your secret? What will happen if she doesn't keep your secret? Və yaxud da, what would happen if you didn't know her address? Və yaxud da, what would have happened if we hadn't had some money with us? Yəni, past perfect olduğu üçün would have perfect quruluşundan istifadə etdi. On condition that şərti ilə mənasını ifadə edir, if mənasını ifadə olunur, eyni ilə you can borrow my bike on condition that you promise to bring it on time. Və yaxud da ki, if you promise to bring it on time. Deyir, əgər sən velosipedimi vaxtında geri qaytarına söz verirsənsə, mən you can borrow my bike, mən götürə bilərsən, mən velosipedimi götürə bilərsən. Bu şərti ilə, yaxud da ki, on condition-da şərti ilə kimi tərcümə etsək,
Əgər onu vaxtında, velosipedimi vaxtında qayıtmağa söz vermək şərti ilə velosipedimi götürə bilərsən. Just in case, yəni in case və yaxud da ki, just burada sadəcə in case-in mənasındadır. Yəni qüvvətləndirir, ifadəlilik qatır və ehtimalına qarşılıq mənasını ifadə edir. You had better eat something in case we cannot find any restaurant on the way. Yəni sən yaxşı budur ki, nəsə yiyəsən, bir halda ki, biz yolda heç bir şey, heç bir restoran tapa bilməliyik. Yəni, heç bir restoran tapa bilməyəcəyimiz ehtimalına qarşılıq, sən nəsə yiysən yaxşıdır. In case of da quruluşundan sonra isə noun phrase gəlir, yəni ismi birləşmə. In case of emergency, please dial 112 immediately. Deməli, fövqəladə hal olarsa, əgər fövqəladə hal vəziyyətində zəhmət olmasa 112-yə dərhal zəng edin. Daha sonra if it weren't for quruluşu da işlənir conditionallarda. Bu second quruluş, second conditionaldır. If it weren't for your great contributions, I would have trouble doing my homework. Əgər deyir, sənin böyük tövbən, böyük köməyin olmasaydı və olmasa, daha doğrusu tərcümə olunur, olmasa mən tapşırığını etməkdə çətinlik çəkərdim. Çəkərəm. If it hadn't been for, burada isə third conditional işlənir. Yəni, quruluş olaraq da görürük. If it weren't for, past simple-dursa, deməli, digər tərəfdə would work quruluşu işlənəcək. Və yaxud da ki, if it hadn't been for quruluşunda past perfect quruluşudursa, deməli, would perfect quruluşu və yaxud da ki, bu da vəzinə dedik, could might perfect quruluşundan istifadə edəcəyik. If it hadn't been for, for your help, I couldn't have passed the exam. Sənin köməyin deyir olmasaydı, mən imtihandan keçə bilməzdim. But for da olmasa, olmasaydı kimi tərcümə olunur və burada zaman bilinmədiyi üçün, hansı ki, if it weren't for və yaxud da if it hadn't been for quruluşlarında artıq zaman bilindiyi üçün, biz second və third conditionlardan istifadə edirik uyğun olaraq. Amma but for quruluşunda zaman anlamı bilinmədiyi üçün bütün növ şərt butaq cümlələri ilə işlənə bilər. Yəni, first conditionalda, məsəl üçün, but for her support, James cannot do anything on his own. Deməli, onun köməkdir olmasa, James öz başına, yəni tək başına heç nə edə bilməz. Sonra, but for her support, James couldn't do anything on his own. Onun deyir, köməyi olmasa, yəni James heç nə edə bilməzdi. But for her support, onun köməyi olmasaydı, James... Deməli, tək başına heç nə edə bilmiş olmazdı. Hər bir, yəni first conditional, second conditional və third conditionallarda işlənir. Deməli, conditional demək eyni zamanda biz without-dan da istifadə edirik, təbii ki, qısaltmasında. Without any help, you can't cope with this problem on your own. Yəni, biz bu cümləni deyirik ki, without any help, yəni heç bir kömək olmadan, heç bir köməksiz, sən tək başına bu problemin öhdəsindən gələ bilməzsən. Və biz bu cümləni if ilə əvəz eləyə bilərik. You cannot cope with this problem on your own if you don't get any help. Yəni, bir kömək əldə etməsən, sən bu problemin, tək başına problemin öhdəsindən gələ bilməzsən. Daha sonra otherwise or else, yoxsa əks təqdirdə mənalarını ifadə edir. You must study harder than her, otherwise you cannot pass the exam. Sən deyir, ondan daha çox çalışmalısan, əks təqdirdə sən imtihanı keçə bilməzsən. Bu da conditional da işlənən digər sözlərdən biri idi.